Paytaxtda arıçılıq məhsullarının Respublika sərgi satış yarmarkası fəaliyyətə başlayıb. Yarmarkada ilk dəfə Kəlbəcər, Laçın iqtisadi rayonlarında arıçılıqla məşğul olan fermerlərin məhsulları da nümayiş olunur. Arıçılıq məhsullarının 21-ci Respublika sərgi satış yarmarkası Gənclik metro stansiyasının yaxınlığında Fətəli Xan Xoyski küçəsi 5 ünvanında təşkil olunub. Bu ilki yarmarkada 250 arıçı iştirak edir. Onlar hər biri maksimum 400 kilogram bal və 30 arışanı satışa çıxara bilər. Pandemiya səbəbindən yarmarkaya qeydiyyat onlayn aparılıb. 250 arıçının növbəliyi əsasında hissə-hissə yarmarkada iştirakı təmin olunacaq. Bütün Azərbaycan iqtisadi zonalarını əhatə etmişik iştirak baxımından və ümumilikdə yarmarkaya 120 ton məhsul çıxarılması nəzərdə tutulur. Bu il biz karantin qaydalarına uyğun olaraq belə bir yarmarkanın keçirilməsinə qərar verdik ki, fermerlərimiz üçün əlavə bir satış platforması olsun. Tələblərə əsasən iştirak edən arıçılar azı 25 arı ailəsinə malik olmalıdır. Fermerlərin COVID-19 pasportunun olması da vacibdir. Yarmarka ərazisinin zonalara və sektorlara bölünməsi, həmçinin arıçıların yer bölgüsü püşkatma vasitəsi ilə müəyyənləşib. 2 cürə balımız var, 5-ə cökə balımız var, bir də çəmən çiçəklərindən balımız var. Propolis gətirmişik, çiçək tozumuz var qəşəng. Bundan əvvəlki yarmarkada yüksək keyfiyyətlə birinci yerə çıxmışdıq. Yenə də həmin keyfiyyətli bal gətirdiyimizə görə 25-30 manat arası dəyişir. Alıcılarımız da sağ olsunlar gəlib alırlar. Keyfiyyətli balı əldə eləmək üçün arını gələr mövsümdə bitkilərin bol olduğu vaxtlarda gələr yerini dəyişirsən, tez-tez köçürmə eləyəsən. Biz də çalışırıq ki, arıları mümkün qədər sənayedən uzaq yerlərə daşıyaq ki, yüksək keyfiyyətli bal əldə edək. Bu ilki yarmarkada ilk dəfə Kəlbəcər Laçın iqtisadi rayonundan olan arıcılar da iştirak edir. Kəlbəcər balı tərkibində, yəni orada əhali yaşamadığına görə, ot biçilmədiyinə görə, maldarlıq, heyvandarlıq təsərrüfatı olmadığına görə oranın çiçək örtüyü uzun müddətli qalır və arılar hətta ağac solduqdan sonra çiçəkdən bal gətirir. Məhsul çox yaxşı oldu hər yerdə. Kəlbəcərdə də əlbəttə ki, yaxşı oldu, çox yaxşı oldu, bol oldu. Dadına baxdınız balı? Baldım, keyfiyyətli ballardı. Keyfiyyətli baldı. Hər il gəlirsiniz, yoxsa ilk dəfə? Hər il gəlirəm, hər il gəlirəm, bəli. Yarmarka noyabrın 7-sinə dək davam edəcək. Sabir Bilalov, Urfan Əliyev, Xəbərlər. Bəli, hörmətli tamaşaçılar, xəbərlərin əsas buraxılışını təqdim edir.